Dəllal Türətlər yenilənmiş güvən nəşriyyatından maraqlı bir sual izahını təqdim edirəm. Sona qədər izləyin. Deyir, diləyin sözündə bitişdirici sanatı işləyində nəzər alsa, hansı fikir doğru olacaq? Baxın, yoldaşlar, bu ifadə mənim diləyim, mənim arzum yox ha. Mən diləyim. Çünki bitişdirici lazım bizə. Dil, dilə və diləyim. Mən diləyim. Nəyidir? Bu fiil kimi. Əgər desədim ki, mənim diləyim, mənim arzum, orada kirli əvəzlənməsi baş verir. Mənim diləyim, dilə, dilək. Bizə deyir ki, bitişdirici olsun, elə deyilmi? Demək ki, orada bitişdirilirsə, mütləq bu söz fiildir. Mən diləyim. Neyidir? Mən diləyim, mən arzulayım mən. Bax, artıq alışlarım isimdir, isim deyil, fiildir. Quruluşda düzəltmədir, xeyr, düzəltmə deyil. Düzəltmə daha doğrusu, iki leksi kəkilçi yoxdur. Bir leksi kəkilçi var. Kökü və dəyərşans forması eyni deyil. Kök bəli, dildir, başdan forma diləmək fiildir. Sən zəmin olacaq, zeyməndir. Əvvəldə yerəş alınan sözü tələb edir ki, o mənim diləyim, mənim ağzım, isim olanda idi. Lazım deyil. Fiildə yaranmış düzəltmə sözdür. Fiildə yaranmayıb dil isimindən əmələ gəlir. Bu da yanlışdır. Cavab oldu. Kökə başlan forması eyni deyil. Bəli, kök dil isimidir. Başlan forması diləmək fiildir. Diqqətinizə görə təşəkkür edirəm.